İstanbul şəhəri. Mədəniyyət zənginliyi və tarixi xarakteri ilə dünyanın ən qədim, ən hərəkətli, içində ən çox insanı olan şəhərlərindən biri. Bu, bənzərsiz şəhərin uğruna mahnılar bəstələnən seçkin rayonu və gözəl sahəli Kalamış. Və bu hüzurlu sahəlin yanında xüsusi bir klinika. İlkər Erdoğan Ağız və Diş Sağlamlığı Klinikası. Diş həkimi İlkər Erdoğan tərəfindən 1996-cı ildə qurulan bu klinika ağız və diş sağlamlığı ilə əlaqədar bütün sahələrdə mütəxəssis kadrı ilə ən irəli texnologiyadan istifadə edərək butik bir xidmət göstərməkdədir. Dünyada az sayda klinikada tətbiq edilən navigasiyalı robotik cərrahi yönləndirmə sisteminə sahib implant əməliyyatının Türkiyədə liderliyini aparan klinikada. İlkər Erdoğan lazer dəstəkli diş həkimliyi patenti altında implant, estetik diş həkimliyi, cərrahi əməliyyatlar da daxil olmaqla bütün müalicələr, həm klasik müalicə metodları, həm də irəli lazer texnologiyalarından istifadə edilərək aparılmaqdadır. Patentli İlkər Erdoğan lazer dəstəkli tikişsiz implant metodu sayəsində implant əməliyyatlarını 3 tərəfli çənə tomografiyasını çəkdirərək navigasiya cihazı ilə qanaxma və ağrı olmadan 4 dəqiqədə tamamlayır. Tikişsiz implant ilə eyni gün ərzində müvəqqəti diş müalicəsi aparılan klinikadan xəstələr normal həyatlarına problemsiz olaraq davam edə biləcək şəklində ayrılırlar. Estetik diş həkimliyi əməliyyatlarının 3 tərəfli qatqam texnologiyası ilə aparıldığı klinikada amalqam dolğularının yerinə xüsusi farfor dolğular 5 dəqiqədə kompüter ilə həyata keçirilməkdədir. Diş həkimi İlkər Erdoğan adına patentli bir digər əməliyyat olan lens lamine metodu ilə estetik dişlər hər xəstə üçün xüsusi olaraq hazırlanaraq təqdim edilir və istənilən dəyişiklik o saatda tətbiq edilərək 24 saat ərzində hazırlanır. Aparılan protezlərə kompüterli qapanma analizi tətbiq edilərək müalicə qüsursuz şəkildə tamamlanır. Nəyi görsəniz, onu müalicə edə bilərsiniz fəlsəfəsi ilə hərəkət edilən klinikada xüsusi əməliyyat mikroskopu sayəsində heç bir nöqtə gözdən qaçmır. Tək seansda lazer ilə diş ağartma, kanal müalicəsi, tikişsiz diş əti müalicəsi, diş qıcırdatma müalicəsi və gülmə ərzində görünən diş əti problemlərini 10 dəqiqədə qansız və ağrısız bir şəkildə aradan qaldıran müalicələr müvəffəqiyyətlə aparılmaqdadır. İrəli texnologiyaya malik 3 tərəfli modellənmə və foto çəkmə sayəsində 0,3 mm qalınlıqda pres keramika ilə aparılan estetik diş əməliyyatları ilə xəstələr arzu etdikləri dişlərə və gülüşə nail olmaqdadır. Ağız qoxusu günümüzdə cəmiyyət həyatımıza təsir göstərən bir problemdir. Ağız qoxusu klinikada tətbiq edilən son texnologiya metodlar sayəsində asanlıqla müalicə edilir. Klinikada gigiyenaya üst səviyyədə əhəmiyyət verilir. Bir dəfə istifadə edilən materiallar, irəli sterilizasiya texnologiyasına malik cihazlar və öz-özünü dezinfeksiya edən kreslolar sayəsində infeksiya riski aradan qaldırılmışdır. Şam ağacları və çiçəklər arasında hüzurlu bir atmosfer təqdim edən və özünə aid 1000 kvadrat metr qapalı sahədə xüsusi avtoparkı ilə 5 mərtəbəli binada xidmət göstərən klinika. Xəstələrin keyfiyyəti və komfortu ən üst səviyyədə yaşamaları üçün hər detal düşünülərək klasik xəstəxana və müayinə yerlərindən çox fərqli şəkildə dizayn edilmişdir. Bir-birindən ayrı 5 gözləmə salonu. Yaşlı və əlil xəstələr üçün hər mərtəbədə xüsusi lift. Müalicədən qabaq lazımi məlumatı sözlü və vizual şəkildə xəstələrə verən xüsusi məsləhətçi xidməti. Müalicədən sonra dincəlmək üçün VIP otaqlar, xəstənin qohumları və yaxınları üçün kompüter, kabelsiz internet, bilyard salonu və masaj kreslosu xüsusi xidmətlər arasındadır. Dünyanın qabaqcıl iş adamları və dövlət adamları başda olaraq xaricdən də xəstələrini qəbul edən klinika çox yaxında yerləşən dünyaca məşhur 5 ulduzlu oteldə qalmaq, türk və dünya mətbəxlərini dadma, məşhur markaların bir yerdə olduğu ticarət mərkəzlərini ziyarət etmə, bənzərsiz dəniz mənzərəli Qız Qalasında bir axşam yeməyi yemə,
Möhtəşəm İstanbul Boğazında qayıq səfərləri və İstanbulun tarixi və turistik yerlərini gəzmə imkanını təqdim edərək xəstələrin xoş bir şəkildə vaxt keçirtmələrini təmin etməkdədir. Malik olduğu irəli texnologiya ilə dünya standartlarına ağız və diş sağlamlığında xidmət anlayışının Türkiyədə liderliyini aparan bu klinika müasir diş həkimliyinin təmin etdiyi bütün imkanları xəstələrinə təqdim etməkdədir. Xəstələrin tələblərini ən üst səviyyədə şərtsiz təmin etməyə prinsip sayan İlkər Erdoğan Ağız və Diş Sağlamlığı Klinikasında VIP xidmət sizi gözləyir.